Salam kanalıma hoş geldiniz. Bugün unsuz ve glutensiz kral tortunu hazırladım. Bu videonu sonuna kadar izleseniz hazırlanma kaydasını görebilirsiniz. Merenganı hazırlayalım. Yumurtanın ağını mikserin kabına boşaldıram. Biraz çaldıktan sonra şeker tozunu əlavə eləməyə başlayıram. Yumurtanın ağlarını bu dereceye kadar çaldık. Görürsünüz ki necə forma tutur. İndi kalan tərkibini əlavə edirik. Bir qabda qoza, kraxmalı əlavə edib karıştırıram. İndi bunu biz hazırladığımız bezaya əlavə edəcəyik. Hətta bura şəkərli vanilyanı da bura əlavə edim. Çaldığımız yumurta ağına qarışdırdığımız qozla kraxmalı əlavə edirik və çox səliqə ilə altdan yuxarı belə qarışdırırıq. Yumurtanın ağın və qoz ləpəsini yaxşı-yaxşı qarışdırdıqdan sonra formaya boşaldırıq. Öncədən hazırladığım forma heç nəylə yağlamaq lazım deyil. Və bunu bu şəkildə formaya düzürəm. Üzərini yaxşı hamarlayandan sonra 175 dərəcəyə qədər isidilmiş sobaya göndərirəm 30-35 dəqiqə pişməyə. Tortumuzun korcuları pişənə qədər kremin hazırlayaq. Yumurtanın sarısını, şəkərli vanilya da buraya əlavə edirik. Sonra pudra şəkər və buranı yaxşı qarışdıraraq südü də əlavə edirəm. İndi bu qarışığı ocağın üstünə aparıram. Qam odda qaynayana qədər çatdırırıq, amma qaynatmayacaq. Yumurta kütləmiz yavaş-yavaş qatılaşmağa başlayır. Başladı. İndi ocağın altını keçirirəm. Bura şokoladı əlavə edirəm və bunu əritmək lazımdır burada. Şokoladın yerinə siz kakao paraşok da tökə bilərsiniz, əlavə edə bilərsiniz. Yalnız onda bura nişasta əlavə eləmək lazımdır. Kremi soyulmaqdan ötürü mən başqa bir qaba keçirdim və üzərini streçlə bağlayıram ki, üzəri qabıq bağlamasın. Soyuyana qədər saxlayırıq kənara, o zamana qədər də yağımızı çırpırıq. Kremimiz soydu və indi hissə isə onu yağımıza əlavə edirəm. Gördüyünüz kimi çox çalmıram. Ona görə ki, ehtiyac yoxdur. Kremi şokoladlı krem qabına keçirdim. Krem hazırdır. İndi qaldı tortu yığmaq. Tortumuz hazırdır. İndi nə qədər ki, istidi kağızı çıxardaq üzərindən və qoyaq soyusun. Tortumuzun kənarlarını və üzərini qıraqlarından kəsdiyim kroşka ilə, yəni oxantı ilə bəzəyirəm. Bunun içində bilirsiniz ki, qoz var.
və əlavə qoz da eləmədim. Tortumuz hazırdır. Bu cür gözəl və çox ləzzətli bir tort oldu. İndi tortu soyuducuya qoyacağım. Gecə qalsın, özünü tutsun. Sabah kəsəcəm. İndi mən onu kəsəcəm və görək içi nə vəziyyətdədir. Belə. İnanın ki, o qədər ləzzətlidir. Çox yüngüldür. Bundan kökəlməzsiniz. Mütləq bu tortu hazırlamalısınız.